Hörmətli izləyicilər, Xırdalan şəhərinin tam olaraq mərkəzində, icra hakimiyyətinin yaxınlığında sizə yeni bir mənzil təqdim edəcəm. 3 otağa düzəlmə çox səliqəli mənzildir. İcra hakimiyyətinin yanında yerləşir. Bakı-Sumqayıt sürətli elektrik qatarının dayanacağına yaxın məsafədə. Deməli, icra hakimiyyətindən Bakı-Sumqayıt elektrik qatarının dayanacağının arasındadır. Belə bir zal, çox gözəl, kvadrat formasında deməli zalımız var. Görürsünüz, böyük masa qoyulub, böyük qabaretli divan qoyulub, amma kifayət qədər boş sahələr qalıb. Çox əla qiymətə təklif olunur. Hazırda bazarda bu qiymətə belə bir mənzil yoxdur. 87 kvadrat metr 140 min manata bütün mebelləri ilə birlikdə satılır. Bura mənzilimizin zalı idi, baxdıq. Koridorumuz bu şəkildədir. Giriş qapısından sağda deməli giriş mebeli yığılıb. Dəhliz axıra qədər davam etdikdə bax burada yerləşir hamam sanuzel. Bütün aksesuarlar quraşdırılıb. Əlavə olaraq su çəni də var bu mənzilin. Deməli bax giriş qapısı buradadır. Girən kimi belə bir koridor, sağda giriş mebeli, mətbəximiz bax belə bir arada düzəldilib. Bütün texniki avadanlıqlar da üzərindədir. Yalnızca elektronika çıxacaq. Digər bütün mebellər qalır. Alıb rahatlıqla 500-600 manat kirayə verə bilərsiniz. Burada böyük yataq otağıdır. Çox böyük ölçüyə malikdir bu yataq otağı. Bu yataq otağından mənzilin eyvanına keçid var. Eyvan sahəsi plastikdən bağlanıb. Kombi eyvan sahəsində nəzərdə tutulub. Bax belə bir deməli yataq otağı kifayət qədər böyükdür. 140 min manata, deməli 87 kvadrat metr çox əla qiymətdir. Tam olaraq mərkəzdə yerləşir. Burada isə nəzərdə tutulub deməli kiçik yataq otağı. Bir daha vurğulayıram, Xırdalan şəhərində deməli icra hakimiyyətindən elektrik qatarının arasında 87 kvadrat metr 140 min manata sənəd müqavilədir, qiymətli endirim də olunacaq. Yerləşir 9-cu mərtəbədə, bina 13 mərtəbəlidir. 9-cu mərtəbəsində yerləşir. Almağa tələsin. Bu mənzil satışda çox qalmayacaq. Sağ olun, salamat qalın.